Birləşmiş Ştatların məşhur Vaşinqton Post nəşri Prezident İlham Əliyevin Novruz bayramını Şəhəddə qeyd etməsi barədə məqalə dərrc edib. Məqalədə bildirilir: Azərbaycan Prezidenti İlham Əliyev Novruz bayramını şənbə günü ötən payızda müharibə zamanı Azərbaycanın Ermənistan qonşularından azad etdiyi, mədəniyyət baxımından əhəmiyyətli şəhər olan Şəhəddə təntənəli şəkildə tonqal qalyaraq qeyd etdi. Əsrlər boyunca Azərbaycan mədəniyyətinin mərkəzi olmuş Şuşa 1992-ci ildə Ermənistanın nəzarəti altına keçib. Şəhərin ötən ilin noyabr ayında Azərbaycan qoşunları tərəfindən geri qaytarılması həm rəmzi, həm də strateji baxımdan vacib idi. Çünki Şuşa xankəndinin inzibati mərkəzindən yüksəkdə yerləşir. Daha sonra məqalədə prezidentin çıxışından sitat gətirilir. Bu gün biz Novruzu qədim şəhərimiz Şuşada, Azərbaycanın mədəni paytaxtında qeyd edirik. Bu tarixi hadisədir, bu xoşbəxtlikdir. Allah Azərbaycan xalqının dualarını eşitdi. Məqalədə eyni zamanda Azərbaycanın ötən il 6 həftəlik müharibənin gedişatında Ermənistan tərəfindən işğal olan ərazilərində nəzarəti bərpa etdiyi bildirilir.